Xəstəxananı yanı çıxartdılar. Biz dedik ki, düşün burada yaralılar var. Onlar dedilər ki, olmaz. Zor gücünə avtobus bağladılar, bizi saxladılar içəridə. Jurnalistlərə zor təkbiq eləmişdilər. Jurnalistlərin birinin halı pis idi. O həmin xanımın da ki, səhhəti yerində deyildi. Maşını xəstəxananın qarşısında saxlayanda biz xahiş elədik ki, bu yaralarını endirin, halı vəziyyəti pis olana qoyun getsin. Biz yenə yerimizdə sakit durub hara desəniz biz sizlə gedəcəyik. Amma insanlar bizə, bizim elə bir qəsdimizə durmuşdular və yaralıların elə bil ki, ölməyini istəyirdilər. Yoldaş, dayı deyir ki, həmin o pis vəziyyətdə olmadan olur ki, bəs mən polisiya yaparım, mən polisiya getməsəm, polisiya zorlarında zarafa deyirlər ki, yox, deyir, mən də özünüzlə aparır, mən də sizlə gəlim deyir. Adamın ölməyi bunların vecizə belə deyil. Adam kəlləsini beynindən zədə alır və adamın ölməyi alır. Elə şərati sanırsan. Avtobusun içində, marşrutun içində bizim qızlarla, bizim oğlanla, bizi tutan adamlarla üstlərinə nalayıq söyüşlər söyürdülər uşaqlara. Tutulan şəxslərinə nalayıq söyüşlər söyürdülər, lağ yerinə çevirmişdilər, lağa qoyurdular. Çalışırdılar ki, uşaqlar içəridə bunlara qarşı nəsə aqressiya göstərsin və bunları dələduz kimi, dələduz kimi qələmə versinlər. Dəfələrlə provokasiya çəkirlər. Yolu boşaldın. Adamı ölümə tək, qabırğasına nə qədər vurublarsa, burnunun qanı içəridə silindi. Bunu nə vaxt vurublar? O MSK-nın qarşısında yoxsa? MSK-nın qarşısında mülki geyimli polislər. Bizə hücum elədilər. Eyni zamanda çevik polis alayının işçiləri bizə hücum elədilər və müəllimi bəyi içəridə döyüblər. Qanınıb, ağzı burnu qanın içində, içəridə təmizlədik. Adamın qabırqalarını qırblar və 2 saatdir maşında hərlədilər və biz yalvarırdıq axırda ki, saxlayın, adam ölür. Bizim polis mənə 2 kilometr gəlmişik. Bura niyə gətirmişsiniz? Siz əvvəl. Dur şəhəri gəzdiriblər nə bizə? Dövlət gətirib də. Biz sakitcəyik burada vəziyyət yox. Bizim burada sakitcəyik vəziyyət yox. Nə qədər bax? Ölüb. Nəfər yanı 2 saat. Adam ölüb. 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 Skorya. Skorya. Yol ver.